Başlayayım. Əziz dinləyicilər, hər vaxtınız xeyir olsun. İlk növbədə mən sizə həyatda can sağlığı, həyat xoşbəxtliyi, uğurlar arzulayıram. 70 illik ömrüm boyu poeziyanı sevmişəm. Şeirə, söz sənətinə qiymət vermişəm. Və eyni zamanda mənim ədəbiyyata, poeziyaya vurğunluğum da olmuşdur. Bu səbəbdən 70 illik ömrüm boyu müxtəlif səbkidə qəzəl, qoşma, təcnis, dodaq dəyməz, satirik şeirlər yazmışam. İndi bugün mən sizə öz şeirlərimdən olan satirik şeirimi təqdim edəcəyəm. Buyurun, izləyin. Ağacdələn və şalban. Bir küçədə bir şalban öyünürdü hey yaman. O deyirdi, mənəm mən, kəndi nura qərq edən. Şimal boynumu dostlar, çox sevir mantyorlar. Deyirlər sən düzü, ağardan üzümüzü. Ağacdələnsə bu an ehmallıca astadan. Qonur onun başına, soğan tökür aşına. Deyir dayan ay lovğa, danışma lovğa. Sözümlə yox, işimlə, neştər kimi dişimlə. Açacağam sandığı, tökəcəyəm pambığı. Didib tökür şalbanı, aləmi aldadanı. Didib tökür nə görür, içi tamam çürükdür. Deyir gələn kələklə, bil ki gedər küləklə. Ağacdələn yox olur, şalban yerə yıxılır. Çox sağ olun.